Salam əziz izləyicilər, mən Şairə İsmirə Günəş. Yenə mənə əziz olan şəhid ocağındayım. Bu dəfə qəhrəmanımızın doğum günü ilə əlaqədar olaraq yenidən onun ailəsinin ziyarətinə gəlmişik. Tacəddin İsmailzadənin martın 17-sində doğum günüdür və bu ailəyə tək gəlməmişəm. Həm də İllərdir qəhrəmanım şəhid olduğu gündən ta bu günə qədər anasına hər zaman dəstək olan, onun yanında olan, yetişdirdiyi şagirdlərə də qəhrəmanımı qəhrəman kimi tanıdan, elə peşəsinin qəhrəmanı olan Gülşən müəlliməmiz var yanımızda. Gülşən müəllimə təbiət təmayüllü gimnaziyanın tarix müəllimidir, həm də onun sinifi Tacəddinimizin adını daşıyır. Və valideynimiz var, şagirdlərimiz var yanımızda. Bu gördüyünüz tort hədiyyəsi də məhz elə həmin sinifin adından şəhidimizin anası üçün hədiyyə gətirilib. Mən də boş gəlməmişəm. Qəhrəman Analar kitabımla gəlmişəm bugün Tacəddinin ocağının ziyarətinə. Düşündüm ki, biz qəhrəmanları tanıyırıq, bir də qəhrəmanlarımızı qəhrəman analarının dilindən tanıyaq. Odur ki, bu kitabımda Tacəddinim Acun ananın xatirələrində necə varsa, bax elə nəşr olunubdur. Onun dilindən eşitdiklərimi sətirlərə çevirmişəm. Bugün biz müharibə şəraitində yaşadığımız üçün biz tanıyırıq bu igidləri. Ancaq bizdən sonra gələn nəsillər onları kitablarda yer alan şəkillərindən, onlar haqqında kitablarda yazılan məqalələrdən, şeirlərdən, onların döyüş yolunu, qəhrəmanlıqlarını, həyat hekayələrini bax bu kitablar sayəsilə öyrənəcəklər. Odur ki, bugünün qəhrəmanlarını sabahın gələcək nəsillərinə kitablarımız tanıdacaq. Qəhrəmanımın ruhu şad olsun. Acun ana, Allah sənə səbir versin, dözüm versin. Hər zaman vurğulayıram. Acun ana bizim enerji mənbəyimizdir. Çiynindəki yükü çox ağır olsa da, bəlkə də çoxunuz bilmirsiniz, bəlkə də artıq paylaşımlarından çoxunuzun xəbəri var. Acun ananın oğlu Tacəddin 128 gün komada qaldıqdan sonra şəhadətə ucalmışdı. Oğlunun birinci il dönümünü verdikdən sonra bacısı beyin qanaması keçirmişdi. Tək bacısı var Acun ananın. O da beyin qanaması keçirmişdi və yükü Acun ananın çiyinlərinə düşmüşdü ki, o baxırdı bacısına. Oğlunun ikinci il dönümünə çox keçmədi ki, qardaşı, tək qardaşı rəhmətə getdi. Və hal-hazırda yaşlı anası, atası, onların da yükü Acun ananın çiyinlərindədir. Bir tərəfdən şəhid balasını yaşatmağa çalışır, bir tərəfdən də ayaq üstə möhkəm durmağa çalışır ki, digərlərinin buna çox ehtiyacı var. Digərlərinin onun möhkəm olmasına ehtiyacı var. Odur ki, Allah sənə həmişə güc qüvvət, bolluca səbir versin. Necə ki, biz yaşayırıq, hər zaman yanındayıq, unutmarıq, unutturmarıq. Gülşən müəllimə sizə təşəkkür edirəm. Zaten sizin haqqınızda Acun ananın dilindən o qədər gözəl sözlər eşitmişəm ki, rəsmi tanışlığımız olmasa da artıq mənim o təsəvvürlərimdə artıq sizin portretinizi ana çəkmişdi. Onun sözlərindən səbirsizliklə görüşməyə tələsirdim, belə deyim. Tacəddinimizi hər zaman yaşatdığınızı da bilirəm, sinifinizin adına daşıdığı kimi şagirdlərinin o ada layiqli şəkildə təhsil almağa çalışdığını da bilirəm. Allah köməyiniz olsun. Bugün anamızı tək qoymadınız. Allah sizi var eləsin. Valideynimizə təşəkkür edirəm ki, hər zaman şəhid anasının yanındasınız. Allah sizləri var eləsin. Və ilk olaraq istəyirəm ki, bir iki kəlmə də olsa Gülşən müəlliməni eşidək. Daha sonra şagirdlərimizin şeir töhfəsi var. Tacəddin bizim gimnaziyada təhsil alıb, bir çox neçə il. Mən də onun sinif rəhbəri olmuşam. Yəni onun uşaq vaxtından indiyə kimi, yəni sinif rəhbəri olmadan əvvəl də onu tanıyırdım. Yəni uşaqlığından tanıyırdım onu. Məktəbi bitirənə qədər və bu günə qədər, yəni baxmayaraq ki, o həyatda yoxdur, amma yuxularımı gelir həqiqətən. Yəni mən onu son dəfə görəndə 13 yaşı vardı, amma şəhid olandan sonra ikinci cümləsindən gələndən sonra
Yuxuda mən onu görəndə yuxuma girib onu görmədiyim 10 il ərzində olanları mənə gülərək danışırdı, sevinərək danışırdı ki, müəllimə nə yaxşı ki, yenidən bizim evdəsiniz. Yəni bu mən doğrudan da bu sübut edir ki, şəhidlər yəni yaşayır, həyatdadır. Mən çox təsirləndirmişdi, yəni tez-tez yuxuma gelir. Yəni şad, yəni cənnətlər şəhidlərə gətirən. Şəhidlər ölür, o vaxt ölə bilər ki, onları unudaq. Yəni biz onları unutmayacağıq. Allah sizləri var eləsin. Valideynimizin sözü varsa, Allah anamıza səbir versin. Şəhidlər hamısı tək tacəddin yox, hamısı bizim başımızın tacıdır. Bizim hər birimizin borcudur ki, şəhid anaların yanında olaq. İndi vaxtımız çatan qədər vaxt ayırmağa çalışırıq. Ad günlər olsun, doğum günü olsun, il dönümü olsun. İnşallah ki, hər il ananın yanında olacaq, hər il gəlib yad eləyəcəyik tacəddini. Allah razı olsun sizdən də. Qızlar, şeir payınızı səsləndirə bilərsiniz? Buyur. Ay mənim şəhidim. Ondan növbəti qızımız səsləndirsin, sən yad basaq. Tüm tədbirlərdə səndən danışır, şeirlər söyləyir şagirdlər sənə, bilirsən, deyəndə şəhid anası hər dəfə bu kəlmə toxunur mənə. Ay mənim başımın tacı şəhidim, siniflər Tacəddin adı daşıyır. Mən qürur duyuram, balam ölməyib, adı tarixlərdə hər an yaşayır. Təşəkkür edirəm. Allah hər birinizdən razı olsun. Şeir bizim 44 günün qızımızı ayrıca çəkəcəm. Çünki kadr arxasında olduğuna görə istəmirəm sadəcə səsi düşsün. Ayrıca çəkəcəm inşallah. Gəl. Deyirəm balamın toyun görəydim, mənə bəy anası dəyər kəs. İndi həsrətinlə barışmaq olmur, sənin yoxluğunda kəsilir nəfəs. Allah razı olsun. Bu şagirdlər bəlkə də heç 5 dəqiqə çəkmədi bu şeiri əzbərlədilər. Öz də mənim kitabımdan. Hər birinizə təşəkkür edirəm. 5 dəqiqə bunu bacarıblarsa, gör indi böyük bir tədbir olsa necə gözəl hazırlaşırlar. Var olun və kadr arxasında bizim Aycun xanımımız var. Hər zaman şəhid ailələrin yanında olan Seçilmişlər kitabının müəllifi, dəyərli jurnalistimiz. O da hər zaman şəhid ailələrinə öz dəstəyini heç vaxt əsirgəmir, onların yanında olmağa çalışır. Allah sizi də var eləsin. Və Tacəddinimizin qardaşının 2 gül balası var. Deyin uşaqlar göndərsinlər. Tacəddinimizin qardaşının 2 gül balası var, 2 qız balası var. Birinin adı Aytacdır. Tacəddin bir dəfə öz Instagram səhifəsində simvolik bir işarə paylaşıb, hələ qızımız dünyaya gəlməmişdən əvvəl. Bir ay, bir də tac, Aygün anasının adının baş hərfləri ilə, Tacəddin də öz adının qısaldılmış hərfi ilə və hər zaman anasına da başımın tacı deyə müraciət eləyirmiş. Özü şəhidliyə ucaldıqdan sonra qardaşının övladı dünyaya gəlir və adını da Aytacı qoyurlar. Hər zaman çağıranda əmisini, qəhrəman əmisini xatırlatsın deyə və daha sonra 2-ci qız övladı dünyaya gəlir, qız nəvəsi dünyaya gəlir bu ailənin. Gəl bura, Aytacımız. Aytac, Tacəddin kimin əmisidir? Odur. Odur. Sənin əmindir, mənim. Mənim əmimdir. Üç səni yerim elə. Üç sənə qurban olaram elə. Deyim, bıçaq da versinlər. Və bir də alışqan versinlər şamları yandırmağa. Balacamız gəlmədi. Bir yerdə dayanmıram. Bacının adı nədir? Bacının adı? Nə? Elanur. Elanur. İkinci nəvənin adı isə Elanurdur. Arzu edirik ki, bu ocağa bir də oğul nəfəsi gəlsin, Tacəddinimizin adını daşısın inşallah. Hər zaman baxıb fəxr eləyəsiniz. Elə Zeynep elə deyil. qızım, oradan bir dənə bıçaq gətirərdiniz, bir də alışqan verərdiniz. Elə Aytacımız əmisinin doğum günü tortunu özü kəssin. Bu şagirdlərlə birlikdə. Esmira qızım yaxşı tanıyır. Çünki Aytacın hələ 6 aylıq olandan Esmira onun yanında olub. Hər il ad gününün tortunu demək olar ki, 4 ildir Aytac üfür. Və Aytac əmi deyəndə deyirəm, əmi hanı? Bir Azərbaycan. Demək, o balaca ürəyi ilə əmisini Azərbaycan boyu edir. Azərbaycana sığışdırır. Sağ olsun mənim gözəl balam.